57'den o yüzden izah bakın. Bakın 57'de deyir x'in y'dan böyük olduğunu bilerek k'a göre hansı şartı ödeyir? Bak ne edirəm? Sistem tənliyə salıram. Sistem tənliyi verib de öz 2x çıxılsın y bərabərdir 3 x plus y bərabərdir 3k. Biz burada ne eləməliyik? X'i de y'i de k'dan ifade eləməliyik ki bu şartı ödeyen k'ları tapaq. Yani k'lar hansı şart ödəməlidir ki x y'dan böyük. Bunun için bu bərabərliyi tərəf tərəfə toplayıram. Y'i topladım getdi. Ha? Fikir verin, heç bu olmasa. Tərəf tərəfə toplayanda y'lar gelir de islah. 2x ile x toplayanda edir 3x. Bərabər ne edir? 3k plus 3. Belə olmadı her tərəf tərəfə toplayanda. İndi her tərəfin 3'e bölürəm. X bərabər qulaq asın. 3'e böləndə bu edir k, bu da edir 1. Tapdım x'i. X'i k'la ifadə elədim. Gətirib burada x'in yerine yazıram bu k'la ifadəsi. X'in əvəzinə yazıram k plus 1. K plus 1 üstə gəl y bərabərdir 3k'ya. Buradan y'i tapmaqdan ötürü 3k'dan bunları keçirdirəm 3k'nın yanında da çıxma olur. Çıx k, çıx 1. Elə olmadı. Buradan bərabər olur. Y bərabər olur nəyə? 3k'dan k çıxanda 2k. Çıx 1. Gördünüz y'i de tapdım. Sən deyir ki x y'dan böyük olsun. X bab budur. Deyir bab bu. X böyük olsun y'dan. Yəni k plus 1 böyük olsun nədən? 2k minus 1'den. Aydındır nədən? Bu götürürəm bax bu k'ını keçirdirəm bu izə. 2k'dan 1k çıxanda qalır k. Bu mənfi 1'i keçirdəndə bizə müsbət 1, 1 ilə toplanır 2. Demək k nədir? 2'dən kiçik. Demek hansı şart ödəcək? K 2'dən kiçikdir A bəndir. Başa düşmədiniz. Ya bu cür yazılsın ya da belə yazılsın. Fərqi nədir ki? K 2'dən kiçik. Bu getdi. Eyni misal tipidir. Bak bunu tapışıram özü üzeri. Bax burada. Uşaqlar bu tip məsələlərdə belə eləmək lazımdır. Yuxarıda görürsünüz müxtəsər vurma düsturuna oxşayır. Sadəcə burada 2y kvadrat var. Amma y kvadratı olsaydı müxtəsər vurma düsturu olardı. Gəlin aşağıki bərabərliyin hər tərəfi mərtəziyalı kvadrata yüksəldir. Hə? Deməli nə edirəm? 59-da. Buranın saxladığım birincinin olduğu kimi plus 2y kvadrat. Bərabər neçədir bu 12? Aşağıda x plus y bərabər neçə? 2. Bunun hər tərəfin kvadratı yüksəlir. Aşağını açanda nə olur? X'in kvadratı plus 2x y plus y'in kvadratı bərabər nəyə? 4'ə. Olmur belə. Oldu da bu. Yuxarıki tənliyi olduğu kimi qalıb. Bu yuxarıkisinin olduğu kimi saxlamışam. Bu tənlikdən, bu bərabərlikdən aşağıki bərabərliyi tərəf tərəfə çıxa bilərəm. X kvadratı ilə x kvadratı gedəcək. Çıxıram da elə bil, yuxarıdan aşağıını çıxıram. 2x y eyni şeydir 2x y ilə. Onlar da gedəcək. 2 dənə y kvadratından 1 dənə y kvadratını çıxanda qalacaq 1 dənə y kvadrat. Hə? Burada da 12-dən də 4-ü çıxmalıyam 8. Demə 1 dənə y kvadratı 8 imiş. A bəndə. Gördünüz şu an, aşağını kvadrata yükseltdim, yuxarıdan çıxdım aşağını kvadrata yükseldiğinden sonra. Aydın oldu bu. Bak bura baxın. Bu neyse sualdır, indi 50-60 edirəm. Şu anlar, bunları tərəf tərəfə toplayıram. Tərəf tərəfə toplayanda y kvadratı, x kvadratı, y kvadratı. X'in kvadratı, üstüne gel, y'in kvadratı. Böyle olur. Bak bunu tərəf tərəfə topluyorum da tənliyi. Hər ikisini. İndi burada mənfi x kvadratı var. Burada da müsbət 3x kvadratı. Mənfi x y var. Burada da müsbət 3x y var. Toplayanda ne eləyəcək? 2x y eləyəcək de. Mənfi 1 y. Üstüne gel, bir dənə də 2x y var. Bərabər nə elədi? 25 olmadı. Hə?
Bura neyin açılışıdır? X üstəgəli Y-ın mərtəzə kvadratı. Müxtəsəri görəsən də bunun kvadratı, bunun kvadratı. Bunların bir-birini alsın iki misli. Hə? Bərabərdir 25-ə. Nəyin kvadratı 25 olar? 5-ə. Və yaxud mənfi 5. Bir də modul yazılıb elə müsbət 5 götürürsün. Aydındır. Və burada 61-də. Tərəf-tərəfə gəni də toplayıram. Tərəf-tərəfi toplayanda nə olur? X-in kubu plus yuxarını olduğu kimi yazıram. 3x-in kvadratı y plus 3x y-in kvadratı plus y-in kubu. Bərabər neçə edir? 64 eləmir. Hə? Siz kubların açılış düsturu var idi. A plus b-nin mərtəzədə kubu. Bu nətər açılırdı? A-nın kubu. 3a kvadratı b, üstəgəl 3a b-nin kvadratı, üstəgəl b-nin kubu. Bu düstur da burada ilə bil a-nın yerində x durur, b-nin yerində də y durur da. Elə deyil, elə deyil. Demək bu nəyin açılışıdır? X üstəgəlinsin, y-ın mərtəzədə kubu deməkdir. Bərabər də 64. Nəyin kubu 64-dür? 8. 4-ün. Deməli x plus y 4-ə bərabər. Başa düşdünüz. Bax 63, 63, 64, 65, 66, 67. Bunlar 4-ü də, 5-i də eyni cür yolla hallı. 63, 64, 65. Bunlarda da bax 63-ə baxın x plus 3-ün kvadratı. Kvadrat mənfi ola bilər. Minimum nə ola bilər? 0. Bunu 0-a bərabər eləyəndə x nə olur? 3. Buranı sıfıra bərabər eləyəndə y nə olur? Mənfi 6. Deməli, burada 2 dənə ifadənin cəmidir. Heç biri mənfi olmayan 2 ifadənin cəmi sıfıra bərabərdirsə, hər biri sıfıra bərabərdir. Buradan çıxır ki, x bərabərdir 3, y bərabərdir nəyə? Mənfi 6. Aydındır. Burada da həmin söhbətdir. Ya 4, bu da 4. Buranı modulda heç çox mənfi ola bilməz axı. Demə, onda buranı da sıfıra bərabər edirsən, buranı da sıfıra bərabər edib həll edirsən. Orada mənfi 3. Mənfi 3, burada da mənfi 2. Modulda x plus 3-ü bərabərsən, modulu atırsan da. Modullar nə lazım? Modulun 0 olması, modulun daxilinin 0 olması deməkdir. X plus 3-ü bərabər edirsən 0-a, x də bərabər olur mənfi 3-ə də. Başa düşdür. Ya olsun, modulundan kvadrat olsun. Bir də bunu 0 edirsən, x 4 olur, bunu 0 edəndə x 3 olur. Başa düşdünüz bunları? 68 edirəm, siz davam edersiniz, şimdi mənə göstərəcəm. 68-də uşaqlar. Burada x, y, z hasili, 3 vurğun 3-ünün də iştirak elədiyi. Bu necə eləməliyəm ki, bu 3-ün də hasili olan bir tənliyəm? Bunların hamısını tərəf-tərəfə bir-birə vururum. Hə? 3-ün də tərəf-tərəfə vuranda. Orada uşaqlar, vuranda bax, vuranda 2 dənə x olacaq o vurğuda. 2 dənə vurğu olaraq 2 x-in kvadratı. 2 dənə z, 2 dənə x, 2 dənə də z. Vuranda nə edəcək? X-in kvadratı. Y-in vurulsun z-in kvadratı. Bərabər nə olacaq? 6, 30, bir də 20. Başa düşməz, uzaq şey olur. Elə bil, tərəf-tərəfə vuranda, bu vurğuda 2 dənə vurğu var. 2 dənə x vurğu var, 2 dənə y vurğu var, 2 dənə z vurğu var. Z-i z-ə vurmaq, z-in kvadratını yazmaq deməkdir. X-i x-ə vuranda x-in kvadratı. Y-i y-ə vuranda y-in kvadratı. Aydın deyil. İndi bax, burada x, y, z hasilini almaq üçün neynəməlisən? Buranı neynəməlisən? Kökün altına salırsın. 6, 30, 20. Belə olmur. Bax, bunu kök almağın vurğulara ayrılmaq lazımdır. 2, 3, 3, 2, 5, 20 də 2, 2, 5. 5 vurğundan 2 dənədir. İkisinin əvəzinə birini çıxardırsan. 2, 3, 2 vurğundan 1, 2, 3, 4 dənədir. İkisini çıxardırsan. Kök alanda yarı saydasını çıxardırdıq. Yaxşı. 3 vurğundan da dedim neçə dənədir? 2 dənədir birini çıxardırsan. 60 edəcək. Düz bir yaxda tapdınız 60. Başa düşdünüz. Burada da həmin qayda ilə tərəf-tərəfə vuracaqsınız.
Burada bak taraf tarafı topluyorum. Burada da kendi taraf tarafı vurmaya ait. Taraf tarafı toplasam, bak bunları toplayan da görün neyse toplayacağım. Bakın. 16x'in kvadratı üstte gelsin 8 y üstte gelsin 1 beraber de 0. 16 y'in kvadratı üstte gelsin 8 x üstte gelsin 1 beraber de burada 0. Şu anlar taraf taraf toplayan bak y olan hədləri bak bunu bir de bir götürelim. Yanaşı yazabilirim. Toplamada farkı nədir? Toplamaların yeri dəyişsəm cəm dəyişir. 16 y kvadratı üstte gel 8 y üstte gel 1. Üstte gel. X'ler de bir gruplaştıran. Bak, mesela bak, bunu bir de bu bir götür. 16x'in kvadratı üstte gel 8x üstte gelsin 1. Beraber de 0 oldu. Ha? Bak, bu ise var ha, bu ise. Bu ise neye nasıl ışıdı? 4y üstte gel 1 mörtezli kvadrat. Aslında da 4y'in kvadratı 16y kvadrat. Bunu buna vurup 2'ye vuran da 8y. Bir de 1'in kvadratı 1. Bu birisi de ne olur onda? 4x üstte gel 1 kvadrat. Böyle. Aydındı mı ise? İki tane ifadenin kvadratları cəmi sıfıra beraberse hədlerin her biri sıfır. Bir defa bunu sıfıra beraber deyende 4y üstte gel 1 beraber sıfıra. 4y beraber de mənfi 1 olur. Y de beraber olur. Mənfi 1 böl 4. 4x plus 1 beraber desem sıfıra. 4x beraber olur mənfi 1, x de beraber olur mənfi 1 böl 4. Mənfi 4'te 1 mi? Mənfi 4'te 1. Senden de x plus y cəmi soruşmuyor. Mənfi 4'te 1'den mənfi 4'te 1'i topluyorsan. Mənfi 4'te 2'yi, o da mənfi 2'de 1'den. Başa düştünüz. Eyni qaydıyla 71'inci tapışırıq həll olunur. Bax, 72, 73. Bunlardan birini eləyirəm, bak 72'ni eləyirəm, baxın. Bir ağ elədiyim tipdir. Bax burada üçün de tərəf tərəfə vurmaq lazımdır. Ay so, sonra kök altına salırıq. Bəli. Üçün de vuranda tərəf tərəfə eləyəcək x-in kvadratı, y-in kvadratı, bir de z-in kvadratı. Oldu belə üçün de bir-birinə vuranda. Ha? Bərabərdir. Nə olacaq? 5 vur 10 vur 18. İndi x, y, z hasilini tapmaq üçün eləyəm. 5, 10, 18. Bəli, vurğuları ayırırıq ki, görək nə çıxar. Bu 5 kalır. 10, 5 vur 2. Bu da 2 vur 3 vur 3. Sadə vurğuları. Bir dənə 5 çıxardırsan. Bir dənə də 3. 30 elədi. Deməli x, y, z. Bərabər nəyə? 30-a. İndi bizdən başqa şey soruşur. Bizdən soruşur ki, x-i tapın. Razısınız bu hissəyindən? Bir yazdım. Sən burada x'i tapmaq üçün hökmən y ilə z-in hasilini bilməlisən. O da tənlikdən bilirsən de y ilə z-in hasili nəyə bərabərdir? 10-a. Gətirib bunların əvəzinə 10 qoyursan. Ay sağ ol. 30-u da böləsən onu. 3. Aydındır. Hə, verir də, verməsə bizim tapamaz. Biz 3-ün hasilini tapırıq. O 2-sinin hasilini bildiyimizə görə hesablaya bilirik. Bu da onun kimi. Şuralar. Aydındır. 73'e kadar. 73. Baxın 74'üncü tapışırıqa baxın. 74'üncü tapışırıqda müxtəsər vurma düsturunu yaratmağa lazımdır. Mən burada x'in kvadratı var. Burada 6 dənə x, y var. Mən bunun 2 dənəsini saxlayıram burada. Üstəgəl y'in kvadratı. Üstəgəl 4 x, y var. Bərabərdir 20. Belə deyil. Onsa bunları toplayanda edirdi 6x'i. Ha şu olur. Mən sadəcə görürəm ki, bu aşağıda x'i kasının bir bilirəm də rahat. Bunu tam kvadrat olması üçün bu şəkildə ayırdım. 4 dənəsini yazdım bu yüzden. Bura nəyə nasıl ışıdı? X üstə gəl, y'in mörtəzə kvadratı olmuyor. Ha? Bu da neçədir bizdə? 1. X ilə y'in hasılı 1 deyib, 4'e də vursam 4 edir. Və bu 4'ü keçirsən 20'dən 4 çıxan nə qalır? 16. Elə bir x üstə gəlsin y-in kvadratı bərabərdirsə 16. Onda x üstə gəl y-in özü nədir? Ya 4 ya mənfi 4. Modul olduğuna görə 4 götürürsün. Aydındır. Uşaqlar bura baxaq. Bax bu da maraqlı sualdır. Diqqətlə qulaq. Neçədən burada misal var? 120. Hə, 120. Eləyim bu qutarsın baxın. 76.
76'ya bakırıq. 76'da x kvadrat plus y kvadratını soruşur. Bu da köməkçiyə görə x üstə gəlsin y'in kvadratı çıx 2xy. Bu cür açılır. Onları belə yazmam. Ha? Bunları tərəf-tərəfə toplayıram. Toplayanda edir 2x. Bunlar gedir silaha. Bu da edir 2y. 2x üstə gəlsin 2y nəyə bərabərdir? 14 olmur. Bəs x üstə gəlsin y nəyə bərabər olur? 7'ye. Oldu belə. Gətirib bura 7 yazacaqsan. Kvadrata yüksəldirsən. İndi bir də yuxarıdan aşağını çıxıram. Tərəf-tərəfə çıxıram ki, x, y hasilini tapım. Çıxanda x'lar gedir. Y'lar gedir. Yuxarıdan aşağını çıxanda olur nə? Mənfi çıxanda çıx üstə gəl olur. Baxalım. Olur 2x, y bərabərdir 16. Olma, yox, 12. Hə, uşaqlar, bak bundan buna çıxdım, x'lar gedir. Y'lar gedir. Bundan buna çıxanda çıx üstə gəl olur. Deyə bilmirəm. Olur 2x, y. 13'ten de biri çıkandı 13. Gətir bak burada yerini yazacaksan. Burada yerini yazacaksan 13. Bu olacak 49. Çıx 13. Bu da 47 olacak. Sür. Başa düştü. 37. 37. Bayağı. 37. Düz. Bu da həminki qaydının. 77'ye de həminki qaydından. Bak. Eyni misaldır. Uşaqlar deyir ki, bak, bu cütlük bu tənliyin həllər, sistemin həllidir. Bu sistemin iki tane tənliyi var. Birinde məhsul var, A parametri var. Onu bilmir yaxın. Baxırsınız. Birinde A parametri var, bilmirik. Bak, yazıram. 3x çıxılsın A, Y bərabərdir 12'ye. X plus 3Y bərabərdir 20'ye. Bu ne edir? M, 3M. Bak, bu cütlük bu sistemin həllidir. Burada sistemin birinci tənliyi məlum deyil. Çünki burada A parametri var. Bilmir ama her şey aşkar deyil. Ama ikinci məlum tənliyidir. Düzdür, düz deyil. Parametri zadı yoxdur. Burada ikinci də X'i M'i tapmaq lazımdır. İkinci də X'in yerini, birinci koordinat X'in qiymətidir. İkinci koordinat Y'in qiymətidir. X'in yerini aparıb M yazıram. M üstə gəl. Y'in yerine de 3M yazıram. 9m bərabər də 20'ye. Birincini x'in yerine yazdım. İkincini de y'in yerine yazdım da. Ha? Bunları toplayanda 10y, 10m eləmir. Bərabər də 20'ye. M də nəyə bərabər? 2'ye. Eğer m 2'dirsə şuralar bizim bu məhsulumuz nə olacaq? 2, 6 nöqtəsi olmayacaq. M'i koydum da bura. X'a 2 koyuram burada. 2'nin vuranda 3'e nəyir? 6. Y'da 6 koyursan olur 6 dənə A. Bərabər də 16. 12. Burada mənfi 6 A'nı tapmaq üçün neyini yəcəm? Bu 6, A 6 müsbətdir. Keçəndə bizə olacaq mənfi. Çıxacaqsan olacaq 6. A da bərabər olacaq mənfi 1. Başa düşmədiniz. 6'nı bölürsən mənfi 6. Çatmadan şuralar. Sizdən daha ne soruşurdu? Bak, bu tipden biri de burada var. Yani daha sonra bunu qeyd alıram diye. Bak, keçirəm 80 tipe. 79'da dedim 78 şimdi. 80-cı məsələyə baxın. 80-cı məsələdə nə deyir? Bak, rahatdır bu 80. Bu x kvadratı plus y kvadratın köməkçiyə görə necə açaram? X üstə gəlsin y-in kvadratı. Çıxılsın 2xy olmadı bu. Hə? Bu belə deyil. İndi mən neyinirəm? Mən bunu axtarırdım, bu cür açılır. Burada bunun əvəzinə nə yazacaqsan? A'nı, bunun əvəzinə yazacaqsan? B'ni. Verib də orada sistemin tənlikləridir. X, Y, B'dir. X plus Y, A'dır. Olacaq A'nın kvadratı çıxılsın 2'dir. Olmadı belə. Çatdı. Bak, burada da həminki söhbət. Burada çıxmasınla düsturu yazmalısın. 81'də bak, belədir məsələ. X kvadratı plus Y kvadratı çıxmayla necə düzdür? X çıxılsın Y'in kvadratı üstə gəl 2XY. Belə deyil düzdür. Hə? İndi bana ne inirəm? Burada biz bunu bilirik. Nesədir bu? Ad. Bak, bura koyacaqsan A'nı. Olacaq A'nın kvadratı çıxılsın. XY nədir bizdə? B. Çıx 2B. Üstə gəl 2B.
Başa düşdün? Düşdürərə gəl. Bax buna baxın. Uşaqlar, bax bunlar maraqlıdır. Biraz çətinliyi var. 82. Baxırsınız. 82'den. Bizden x, y'sini soruşur. Bak sistemimiz budur. X kvadratı plus x, y plus y'nin kvadratı. X plus çoğ çarptı x, y plus y beraberdir 5. Senden ne soruşur? X 0, y hasıl. Bak bu hasılı soruşur senden. Ben ne inirəm? Mən buradan x, y fərqi, buranı saxlayıram burada, bunların ikisini saxlayıram, bunu keçirdirəm bərabərliyim bizim. Olur x plus y, bunu keçirdirəm bizim, olur 5 çıxılsın kökün altında x, y. Oldu belə. Bak bunu keçirdirəm bu izlədə sadəcə. Ve bu bərabərliyin hər tərəfin kvadratı yüksəldirəm. Bu edəcək x'in kvadratı, plus. Bunu buna vurub 2'ye vuranda 2x, y, üstəcəl bu y'in kvadratı. Olmadı belə. Bərabər də açsan da burada 5'in kvadratı 25. Çıx bunları bir-birinə vurub 2'ye vursan 10 kök altı x, y. Bir de kök altı x, y'in kvadratı x, y gelir. Oldu bu belə. Ha? Aydın deyil. İndi bana fikir verin bura. Ne indirəm? Sən onsuz da burada buranı bilirsən de neçədir bura? 21 idi de bu. Buradan x kvadratı plus y kvadratını tapmaq olar. X'in kvadratı plus y'in kvadratı beraber olacak. 21. Yani bu 21. Çıxılsın x, y. Olmadı böyle. Razısınız bunu? Bak bunların ikisinin kvadratları cəmi. Bak bu düz bu tənliyidə verilən. Bunların ikisinin cəmini tapmaq üçün 21'den çıxırsan bunu. Gətirib bunların ikisinin cəminin yerine bunu yazırsan. Bak 21 çıxılsın x, y. Olur 21 çıxılsın x, y, üstüne gelsin 2x, y, beraber de burada olduğu için kalır. 25 çıx, 10 kök altı x, y, plus x, y. Bak burada indi necə edəcəm? Bu 21, bu müsbət 2x, y, bu mənfi x, y. Olacaq müsbət x, y. 25 çıxılsın 10 kökün altında x, y plus x, y. Başa alır. Bununla bu gedir. İslah. Bərabərliyin müxtəlif tərəf, digər tərəflərində də eyni işarəli olsa, biri bir tərəfdə, biri bir tərəfdə eyni işarəli olsa, onları islah aparmaq olar. Eyni hədlər. Bak burada 21'i keçirdək bu izə, bunu keçirdək bu izə. Və yaxud 25'i keçirdirəm 21'in yanına. 21'dən 25 çıxanda nə edir? Mənfi 4. Mənfi 10 x, y. Onda buradan çıxır ki, x, y nəyə bərabərdir? Mənfi 4'ü bölsəm, mənfi 10'a. 0 tam 10'da 4 eləmir. Ha? Eləmir 0 tam 10'da. İndi hər tərəfi kvadrata yüksəldi. Kvadrata yüksəldiyində bu edici x, y bərabərdir 0 tam %16. X, y kasıdır, bərabərdir 0 tam %16. Başa düşdü. Şu məsələlə olur. Bu çətin idi biraz. Bak, bu da buna 83'ü de onun kimi eləmək lazımdır. Bura baxaq. 84'e baxıram. 84'de tənliyin birinci tənliyi nədir? 1 bölü y. Bərabərdir 10. Y plus 1 bölünsün x bərabərdir. 20'dir. Birinci şualar, bak sistemin birinci tənliyində. Bunu vurub qalxsam yuxarı nə olacaq yuxarıda? X, y plus 1 bölünsün y bərabərdir 10'a. Olmadı belə. Aşağıki tənliyə əldə edəndə. Bunu buna vurub qalxanda yuxarı nə edəcək? X, y plus 1 bölünsün y bərabərdir 20'ye. Oldu elə. İndi bax şualar. Bu yuxarıki tənliyi tərəf-tərəfə, aşağıki tənliyə bölürəm. Bunu buna böləndə görün nə olur. X, y plus 1'i bölürsən x, y'a. Bak buranı bölürsən buna. Vurma qoysan. Bunda birinde x'dir, birinde y'dir. Bu x'dir.
Bunu bak buranı buranı bak görsüz budur da bölürüm buna. Bölende de ne olacak? X, Y, plus 1 böl X var. Onu bölende 20'ye ne edir? 2'de 1 eləmir. Eləmədi 2'de 1. Kəsirləri bölende birinci kəsir olduğu kimi qalacaq. İkinci tərsinə çevriləcək. X yuxarı, X, Y, plus 1 aşağı. Bak burada bununla bu gedir. Qalır nə? X böl Y bərabərdir 2'de 1. Sö. X böl Y bərabərdir 2'de 1. Ama Y böl X'i soruşsaydı tərsinə. Y bölünsün X bərabər olacaq 2. Başa düşdü. X böl Y bərabərdir 2'ye. Y böl X bərabərdir 2'de 1. Bu 85'de emin kimi. Burada cəmi soruşur. Burada neyini et? Gəl tərəf-tərəfə çıxaq. İndi bak onu başa saldı. 86. Tərəf tərəfə yuxarıdan aşağına çıxsam x'in kvadratı üstüce yazım olduğu kimi 15 y'in kvadratı plus x beraber de 11 15. Tərəf tərəfə yuxarıdan aşağına çıxıram. Çıxanda ne olur? X'in kvadratı çıxılsın y'in kvadratı. Üstə gəl. Bu y'dan da x'i çıxıram. Y çıxılsın x. 15'den de 15'i çıxanda 0 eləmədi. Bu necə asılır vuruqlara? X çıx y. X üstə gəlsin y. Burada mənfini çıxarsam bayra. X çıxılsın y olar bu. Bərabərdir 0. Bu hər ikisində olan vuruqdur. Çıxarda bilərəm bunu bayra. Bunu çıxarsam bari yerde ne kalır? X plus Y çıx 1 beraber de 0. Bak bunu çıxarttım. Bunu buradan çıxardığında yerinde 1 kaldı. Bunu buradan çıxardığında yerinde bu kaldı. Ve bu. Uşaklar ya bu 0 olmalıdır ya da bu 0 olmalıdır. Bunun 0 olması için X Y'e beraber olmalıdır. Elə de elə deyil. X Y'e beraber olanda ne olacak? 2X beraber olacak. O da 2'de 1. Bir de buranı beraber edersen sıfıra. Yani x plus y çıxılsın 1 beraber de sıfıra. O da x üstü yazsın y beraber. Geçirdiysen 1'e. Demek x ile y'nin cemi ne olur? 1. B bende. Başa düşmedi. Her iki variantta. Ya x'i y'e beraber edersen. Getirip burada x'in yerine y koysam. Veya bu y'in yerine x koysam. Həll eləyəndə x'i 2'de 1 tapıram. O birisi de 2'de 1 toplayanda gəndi 1 edilir. Veya bu da birbaşa buradan da görürsen ki x plus y'in cemi deyil. Anlaşıldı. Bəli. Bu da onun kimi uşaqlar. Bir ağır elədiyim kimi çıxarsız tərəflərimi. Bura baxaq. Yeganə həlli var. Bunları ancaq ne eləməsən? Əvəzləmə üsuluna. Bax. Yuxarını əvəz edirəm. Baxın. Buradan x'i necə taparsan? X nəyə bərabərdir? A üstə yansın y. 88. X'i tapanda A üstə gəl y olmur bu. Gətirib x'in yerinə qoyarsan aşağıki tənliyidir. Tənliyidə x kvadratı plus y kvadratı 5'dir. Belə deyil. Hə? X'in yerinə gətirib A plus y qoyursun. A plus y'in kvadratı plus y'in kvadratı bərabərdir 5'dir. Açanda ne edəcək? A'nın kvadratı 2AY plus Y'in kvadratı bu da plus Y'in kvadratı beraber 5. Bak bunları bir gruplaşdırsan olur 2 dənə Y'in kvadratı plus 2 dənə AY burada bir dənə A kvadratı var. Çıxırsan 5 beraber 0. Bu 5'i gətirdim 10 yanına. İndi bu tənliyin yeganə kökü olması için diskriminantı 0'a beraber olmalıdır. Diskriminantı necə tapıram? Bak. 2A'nın kvadratı deyir 4A kvadratı. Çıxılsın 4 vurulsun. A'sı 2. 5, A, 4A'sı et. Bərabər olmalıdır 0. Açanda ne edəcək? 4A'nın kvadratı. Bu 8A'nı vuranda, 8'i vuranda A kvadratı ne edəcək? 8A'nın kvadratı. Mənfi 8'i vuranda. Mənfi 5'e müsbət 40 edəcək. Bu, mənfi 4A kvadratı bərabərdir. Mənfi 40 olmur. Keçirdən də bərabərliyindir gəlir. Onda çıxır ki, A kvadratı bərabərdir 4. A da nəyə bərabərdir? Plus, minus 2. Çatdı.
A-ya 2 olmalı ya, mənfi 2 olmalı. A-nın hansı müsbət qiymətindədir? Müsbət qiymətində deyil, əlbəttə ki, müsbət 2-ni götürürsünüz. Başa düşdünüz? Sistemin həlli yoxdur. Həlli olmayanda bizdə 3 dənə bərabərsizlik yazdırmışlar. Ya, hansıydı o? Bax, məsəl üçün, həlli olmaması üçün belə bir şey vardı. A1 böl A2 bərabərdir B1 böl B2. O da fərqlidir S1 böl S2'dən. Yazmışdır heç kimsə. İndi demək həll olmaması üçün bu şərt ödənməlidir. Belə olmalıdır. Orada x-in əmsalı nədir? 3. 3-ü bölürsən buradakı x-in əmsalına. Bərabər olur. Orada y-ı bölürsən, yəni m plus 1-i bölürsən burada y-ın əmsalına 5-ə. Fərqli olsun 3 böl mənfi 3. Elə deyil. Bunu buna vurursan, bunu buna vurursan. Vuranda bunları bir-birinə nə olacaq? M kvadratı çıx, 1-in kvadratı olmayacaq. A çıx B-nə, A üstə gəl B-yə vuranda. Bərabər olacaq nəyə? 15-ə. 15-ə. M-in kvadratı bərabərdir 16, M də bərabərdir 4 ya da mənfi 4. Uşaqlar, 4-ü qoysam, bu eləcək 5, 5-ə böləndə 1 eləyir. Görürsünüz, bu da böləndə mənfi 1 olmalı. Amma mənfi 4-ü qoysam, o 2 də ödəyir. Bizə hansı soruşur? Həlli yoxdur. M-in hansı qiymətində? Plus minus 4. Bir de cevap C bəndir. Plus minus 4. Aydın deyil. Hə? Bu da onu. Bunlar 12 mi? Gəldim bura. Bu da köməkçi. Baxın. 94. X-in kvadratı çıx. Y-in kvadratı bərabərdir 80. X çıx, Y bərabər nəyə? 4-ə. Yuxarını müxtəsər vurma düsturuna görə necə açaram? X çıx, Y X üstə gəlsin. Bərabər nəyə? 80-ə. Bu neçədir bizdə? 4 deyil. Olacaq 4 vurulsun. X plus A sağ. Onda çıxacaq X üstə gəlsin. Y bərabər də 16. 80-ə böləndə 4-ə 20 dedi. Sənə nə soruşurdu? X, Y qalsın. Bir de sən bilirsən de bunların fərqi 4'dür. Yazsan bura X çıxılsın, Y bərabərdir 4. Bak, sistem tənliyik. Tərəf-tərəf toplayanda Y'lar gedir. 2 dənə X bərabər olur 24. X də böyle 12. 12'nin üstünə nə gələndə 20 deyər? 8. Bəli. Sənə de X'i 12'ni vursan 8. 96. Aydın da Y bəndi olur. Burada da köməkçi düstur var. Çıxması ilə olan düstur. A kvadrat. Bir de bu düstur da. A kvadrat. Söyləyəsin B kvadrat. Deyəcəksin yazırsan. A çıx B'nin kvadratı üstə gəl 2AB. Aydın da 96'ya baxıram. 96. Doksan altıda ne? Doksan altıda bak. Yukarını muhtesel vurma üstüne göre açırsam. 9x'in kvadratı çıxı, y'in kvadratı beraber neye? 9'a. Bu necə açılır? 3x çıxılsın y'de. 3x üstə gəlsin y'de. Belə deyil aşağılar. Aşağıda da bu var. Aşağıda buranı verib 3. Buranı verib 3. Onda çıxır ki 3x çıxılsın y bərabər 9 3-ə bölünə biləcək 3. Bunu tapdım. Bir də məsələn 3x çıxılsın üstə gəlsin y bərabər nəyə? 3-ə. Bunların ikisini təzədən sistem kimi götürəndə toplayanda y-lar gedir. 6x bərabərdir 6, x də bərabərdir 1. X-i 1 tapdım. 1 3-ə vuranda 3-dür. Keçirsən bu y nə olacaq? 0. Çünki 3-dən 3-ü çıxırsan 0. Hasil də nə olacaq? 0 deyir, deyir mən. Bu da onun kimidir. Bura baxırıq. İki vurğun hasili 0-dirsə, vurğulardan heç olmasa biri 0 olmalıdır. Bir dəfə x plus 5-i bərabər isən 0-a. Orada x nə olur? 5. X 5 olanda gətirib x-in yerinə 5 qoysam, y nə olacaq? 0. Hə? Demək x 5 olanda y 0 olur. İkinci variantda y 4 götürəndə x olacaq
4'ün kvadratı 16. 25'ten 16 çıxarsan 9. X'de olacaq 3. Ən böyük qiymət soruşur. 3 və yaxud mənfi 3. Ən böyük x neçə olacaq? 3. Hə? Y nə olacaq? Bax, x-i 5 tapanda y nə oldu? 0. 5 ilə 0-ın cəmi edir 5. Amma y-i 4 götürəndə x olur 3. 3 ilə mənfi 3. Ən böyük nə olur? 3-ü götürsən, o da 7 edir. C bəndi. Bu da onun üçün, baxın. Bir dəfə bunu 0 eləyəndə y-5 olur. Y-in yerinə 5 qoyanda 25, 169-dan 25 çıxanda qalır 144, o da edir 12-nin kvadratı ya da mənfi 12-nin kvadratı. Hə? Deməli, y-i 5 götürəndə, daha doğrusu, nə tər dedim, y-i 5 götürəndə x olur 12, cəmi nə oldu? 17. Mənfi 12 götürəndə cəmi olacaq, 5 ilə mənfi 12 cəmi mənfi 7. Böyük lazım da bizə, 17 olmadı ən böyük. Sonra keçirəm, əgər x-i 13 götürsəydim, 13 götürsəm, bura 13 qoyanda kvadratı 169, keçirəndə bu izləyici y-i kvadratı 0. Y onda nə olacaq? 0. 13 ilə 0-ın cəmi nə elədi? 13. Bir yaxın neçə tapmışdım? 17 deyəsən tapmışdım. Hə? 17 böyük, yoxsa o 17-ni götürəcək. Başa düşmədiniz. 12. Hə, 12 ilə də o birisi neçə tapmışdım? 5. 12 ilə 17, bəli. 17. Bu da 12 midir şualar? Bu deyir ki, sistemin həlli yoxdur. Yoxdursa birinci ikisinin əmsalı nisbəti bərabər. İkincilərdə bərabər, üçüncü fərqli olsun. Onsa fərqli olacaq. Bax, bura baxın, görün, nə edirəm. Götürəm x-in əmsalını, burada x-in əmsalına bölürəm. Neçənci sual idi o? 102. X-in əmsalı nədir burada? K minus 1. Düzdür. Aşağıda x-in əmsalı nədir? 8. Bərabərdir. 32-ni bölürsən 4-ə. Düz deyil. Sistemin nəyi olsun deyir? Həll olmasın. Olmaması üçün də bunlar bərabər olmalıdır. Ayan. Aydan. Oldu. Bunu buna böləndə nə edir? 8 eləmir. 32-ni 4-ə böldüm 8. 2 üstündə K çıxılsın 1. Böl 8 bərabərdir 8-ə. Onda 2-nin üstündə K çıxılsın 1 nəyi deyəcək? 8 8-ə vuranda 64. Uşaqlar, 2-nin üstündə K çıxılsın 1. 64 nə deməkdir? 2 üstündə neçə? 6 deməkdir. K çıx 1, 6-dirsə, K da 7 olmalıdır. Aydın olmadı. Bu da onun kimidir. 104-ə baxıram. 104-də, 104-də. Y heç vaxt 5 ilə mənfi 5 arasında qiymət alır da. Uşaqlar, baxırsınız bura. Modul x-in ən kiçiyinin qiymət neçədir? 0. Bu ən kiçiyi 0 olsa, y onda mənfi 5 olmaq, y 5 olmaq. Y-in yerinə 5 qoysam, x nəyə bərabər olacaq? 5-in kvadratı 25. 25-dən 25 çıxırsan 0, x də bərabər olacaq 0-a. Deməli, əgər biz y-i 5 götürsək, x nə olacaq? 0. Başqa variant mümkün deyil. Niyə? Sistemin neçə həlli var? Məsələn, mən birini dedim də, x-ə 0 versəm, y-i olacaq 5-dir. 104-ü deyirəm, deyəm mən? Bax, burada y-in kvadratı plus x-in kvadratı. Bu hər biri 20... y kvadratı plus x kvadratı 25-dən az da olmalı da hər biri. Cəmi 25-dirsə, hər biri 25. 25-dən az olan hansı ədəd olmalıdır ki, bu bərabərliyi mənfi 5 eləsin? 25-dən az, ən maksimum y-ə 25 qoysa, bura y nə olar? 5 olar da. Düzdür, düz deyil. Onda x 0 olmalı ki, 5 çıxadı. Yəni, 1,50 var da. Başa düşdüyü, tapdıq, doğru mu? Burada baxın, cəmi 0-dır. Kvadratları cəmi 36. Cəmi 0-dır, kvadratları cəmi 36-dır. Sistemin neçə 50 var? İstəyirsən, bu aşağıdan y bərabərdir, mənfi x. Apar y-in yerinə mənfi x qoy. Bax, məsəl üçün, 55, 105 yazdı. Bilmirəm ki, baxaq. Bir dənə olur. Baxarıq ona bir dədən. Baxın bura. X bərabər oldu, mənfi y-qa. Aparıb x-in yerinə mənfi y-qa qoyursan.
X yerine mənfi y koyanda mənfi y'in kvadratı plus y'in kvadratı beraber neye? 36'ya bel olmadı. Bu ne olacak? Y'in kvadratı. Bu da y'in kvadratı beraber 36. Bu oldu 2 tane y'in kvadratı beraber 36. Y'in kvadratı beraber 18. Y de neye beraber? 3 kök altı 2 olur. Plus minusla. Olmadı şu olur. Bir de tabii ki biz müsbətin yaxşı. Mənfisini de götürə bilərik, müsbətini de götürə bilərik. Eğer bunu belə götürsəm, onda x ne olmalıdır? 3 kök altı 2. Eğer y'i bu götürsəm, onda x beraber olacaq mənfi 3 kök altı. Sistemin neçə həlli var? Bax, bir bunların ikisine bir cütlüyü kimi götürsəm, bir həl bu eləyir. Bir həl budur. Bax, 3 kök altı 2, mənfi 3 kök altı 2. Bir həl də mənfi 3 kök altı 2. Şu. Aydındır. Budur. Şu. Bak burada da tənliklər sisteminin neçə həlli var. Bu da mi kimi? Y'i tap. X'in kvadratı neye beraber? 19 plus y olmuş. Yani x kvadratı yerine 19 plus y koyarsan hallediyor. Burada bu taraf tarafı toplu y'lar geçsin. 2x kvadratı beraberdir. 2x kvadratı beraberdir ne olur? 22. X kvadratı neye beraber? 11'e. X kvadratı 11 ise diğer sistemimiz. Onda x ya 11'dir ya mənfi 11'dir. Eğer x kvadratı 11 ise onda y mənfi olur. Bunun həlli yoxdur. Bilmediniz ne demek? Tərəf tərəf topladım, y kvadratları getdi. 2x kvadratı bərabərdir 22. Bir dənə x kvadratı bərabər olur 11-ə. Əgər x-in kvadratı 11 olsa, y-in kvadratı onda mənfi 1 olmalıdır. Elə bir şey olar. Olmuş. Bəli. Natural əllərini soruşur. Bak, bunu necə edirlər? Şuralara baxın bura. 109-dan. Bir dəfə çıxırlar, bir dəfə toplayırlar. X çıxılsın, y, bir də x üstü yansın, y. Belə olmadı. İndi ya bunu 3 götürsəm, bu 5 olmalıdır. Vuranda 15 edir. Ya bunu 1 götürəndə bu 15 olmalıdır. Həmişə fərq balaca, cəm böyük olar da. Elə deyil. Başqa nə variant qalır? 1, 15, bir də 3, 5'dir da. Vuranda 20, 15 edir. Bax, yazıram. X çıxılsın, y-i 3 götürsəm, onda x plus y-i nə götürməliyəm? 5 götürməliyəm. Tərəf tərəfi toplayanda y-lar gedir. Qalır 2x bərabər 8, x də bərabərdir 4. X 4 isə y 1 olmur. İndi sonra nə eləməliyəm? İkinci varianta baxıram. Bax, bu birinci variantda götürəndə belə həllər belə olmuşdu. İkinci variantda x çıx y bərabərdir 1-ə, x üstə gəlsin y bərabərdir 15-ə. Bunları toplayanda tərəf tərəfə 2x bərabərdir 16, x də bərabərdir 8. X 8 isə y-də 7 olmalıdır. 8, 7. Başa düşdünüz, nə soruşur səndən? Deyir ki, ən kiçik qiymətini tapın. Cütlükləri qoy. Bir dəfə 4 qoy x-a, y-ə 1 qoy, cavabı tap. Bir dəfə də x-a 7, x-a 8, y-ə 7 qoy, cavabı tap. Hansında ən kiçiyi alır, onu götür. Başa düşdünüz. Bak, bura baxın, şu olar. Bizə bunları verib, bunu soruşur. Buradan bunu düsturu bilirdi de, x plus y-ın kvadratı çıx 2x y. Olar belə yazmaq. Olar belə. İndi bizdə bu nə deməkdir? Bura 5-dir. Kvadrat nə olacaq? 25. X plus y 5-dir daha. Kvadratı 25 oldu. Burada tənasüb kimi vuranda x y bərabərdir 4-ə. Gətirib bura 4-ü qoysam, olacaq 2-yə vuracam 8. 25-dən 8 çıxanda nə eləyəcək? 13. Demə C bəndi, cavab 17-dir. Bax, eyni qayda ilə uşaqlar 12-ci tapşırıq həll olunur. 13-ə baxın. Bu kəsrin 0 olması üçün kəsrin yalnız sürəti 0 olmalıdır da. Onda çıxır ki, x çıxılsın, y bərabər imiş nəyə? 4-ə. Onlardan da birini eləyin, baxın. Demək kəsrin sürəti 0 olması üçün kəsrin sürəti 0 olmalıdır.
X çıx Y bərabər oldu nəyə? 4-ə. Elə deyil. Bu budur. Aşağıya baxırsınız. Bu açanda X-in kvadratı. X-in kvadratı çıx 2X Y plus Y-in kvadratı. Bərabər nədir? 25. Belə olmadı. Həmiş olur. Bak, bu bir dənə sayırmışam. Bunlar bir yerdə. Bunun x'in kvadratı plus. Bu nəyin açılışıdır? X çıx y'in kvadratı bərabərdir 25'e. 4'ü qoysam burada yerine. Kvadratı olacaq 16. 16'ını 25'dən çıxanda ne edəcək? 9. X'in kvadratı 9'dursa x'ye 3 olmalı daha şualır. Ya da mənfi 3 olmalıdır. Mənfi 3'ü götürmək olmaz. Niyə görə mənfi 3'ü götürmək olmaz? Çünki mənfi 3'ü qoysam məxrət 0'a çevrilir. Baxın, x plus 3 var. Məxrət 0 olsa kəsin mənası olmaz. Ona görə x'in yerinə nə götürməlisən? 3 götürməlisən. X 3 olmalıdır. X 3 olanda da y nəyə bərabərdir? Deyə burada yerinə qoyaq. X 3-dürsə 3-ü keçirt bu üzə. 4-dən 3 çıxanda 1 eləyir. Mənfi y 1-dirsə y-dən mənfi 1. Deməli ya x-i soruşur da 3-dür x. Deyir tapdıq B bənd. Aydındır. Eyni qaydayla bir bu 16-nı həll edirsən. Bir tənliklər sistemini həll edin. Y-in yerinə 7 qoy. Kvadratı 49. 49, 36'dan 49 çıxanda nə edir? Mənfi nəsə edir. X'in kvadratı mənfi 15 ola bilməz. Ona görə boş çoxdur. Aydındır. Tənliklər sistemini həll edir. Yuxarıdan X'i tap. Bu babları ancaq kvadrat tənliyə gətirib həll eləmək lazımdır. Neçədir bu? 116. X çıx Y bərabər isə 2-yə. X bərabər də 2 üstə gəlsin Y-ə. Elə deyil. Səndən soruşur ki, X, Y fasili bərabər də 35-yə. Bu deyil. Gətirib bax burada X-in yerinə X plus, Y plus 2 qoyursan. X-in yerinə 2 plus Y qoyursan, vursan Y-ə bərabər edirsən 35-yə. Vurub açanda eləyir Y-ın kvadratı plus 2 Y çıxılsın. 35 bərabərdir 0'a. Aydındır burası. Bu kvadrat tənliyi kimi həll edirsən. Köklərdən biri, kvadrat tənliyi köklərindən biri. Mənfi 5 olacaq. Üzr istəyirəm. Mənfi 7 olacaq. Bir də müsbət 5 olacaq. Da elədir də başa düşmədir. X, Y ilə də bakıyorsunuz. Bunları bir-birinə vuranda mənfi 35. Toplayanda mənfi 2 edir. Əksin yazılar müsbət 2. İndi baxın. Əvəzləmən də budur. Mənfi 7-ni qoysam bura, 2 də gələndə üstünə mənfi 5. Bu x-in qiyməti. 5-i qoyanda da 7. Demək, cütlüyü şəkildə bu belə gəlsən. Mənfi 7, 5. Mənfi 5, 7. Demək, sistemin həllər çoxluğu budur. Niyə birim verib, birim vermirlər? Maraqlıdır. 2 də ödür axı. Bura düşdü. İkisi də ödür. İndi burada görsən birim veriblər. Hansını veriblər? Mənfi 5-dən 7-nə veriblər. Bu donlandı. Bu donlandı şualar. Baxın. Yuxarıdan y-i tap gətir yerinə qoy. Bax bunları bir-birinə bərabər edirsən. Bu ifadəni bu ifadəyə bərabər edirsən. Deyib bunları bir-birinə bərabər edirəm. Bax bir də yazıram. Y-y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 
119. Çıxılsın 1 üstə gəlsin 1. Bərabərdir x-in kvadratı plus 6x plus 8. Düzdür. Baxın bura. İndi açanda nə deyəcək? X-in kvadratı plus 6x plus 9 plus 1 bərabərdir x-in kvadratı plus 8x plus 6x. Üstə gəl 8. Və bu x kvadratları gedir. 6x-lər də gedir hər tərəfə. Qalır 10 bərabərdir 8. Belə bir şey olar olmaz. Ona görə boş çoxluq. Boş çoxluq edir cavab. D bəndi. 120. 120-də də nə edirsən? Rahatdır da. X-in kvadratı plus Y-in kvadratı bərabər 36. Y-in yerinə aparıb qoysan nə? 6-nı. X-in kvadratı plus 6-ın kvadratı 36 bərabər 36-ya.
Onda x beraberdi. X'in kvadratı beraberdi 0. X de beraberdi 0'a. X 0'da, y da 6. Neyse halli var? 0, 6. Bir tane halli var. Çünkü bir tane cütlüğü var buna göre. Aydındı.